Tanınmış blogger Mehman Hüseynov'da onkoloji xəstəliyi aşkarlandı. Mehman hazırda İsveçrədə müalicə alır. Bu barədə Mehmanın İsveçrədə yaşayan qardaşı Emin Hüseynov Facebook profilində paylaşım edib. Paylaşımda həkimlərin Mehmanın 2 mərhələli müalicədən sonra sağalacağını dediklərini bildirib. Ən kiçik qardaşı Mehman Hüseynov ağır xəstədir. Bir neçə həftə əvvəl Cenevrə Universiteti xəstəxanasının onkoloji mərkəzinin həkimləri nəhayət xərçəngə təklifli şiş diaqnozu qoymuşdular. Xoşbəxtlikdən həkimlər Mehmana təyin olunan müalicə kursunun ən qısa müddətdə başlaya biləcəyi təqdirdə bu xəstəliklə mübarizə şansının olduğunu söylədi. Müalicə isə mərhələlərlə aparılacaq. 30 min İsveçrə frankına başa gələcək birinci mərhələyə 5-6 həftəlik radioterapiya kursu daxildir. İkinci mərhələ şüanın cərrahi yolla çıxarılmasıdır ki, bu əməliyyat 12 min İsveçrə frankına başa gələcək. Əməliyyatın dəyəri isə 44 min İsveçrə frankına qədər yüksələ bilər. Ümumiyyətlə qardaşımın xəstəxanaya yerləşdirilməsi, müalicəsi və əməliyyatı üçün toplam olaraq 74 min İsveçrə frankı lazımdır, deyə Emin Hüseynov bildirib.